2021-ci ilin yanvar-avqust aylarının məlumatlarına əsasən ötən ilin müvafiq dövrünə nəzərən ümumi sığorta haqlarında 10%-lik artım nəticəsində sığorta haqları 580,6 milyon manat təşkil edib. Artım qeyri-həyat sığorta sinifləri üzrə 2%, həyat sığortası sinifləri üzrə isə 21% olub. Həmçinin könüllü sinifləri üzrə sığorta haqları 9% artaraq 399 milyon manat, icbari sığorta sinifləri üzrə sığorta haqları isə 12% artaraq 182 milyon manat təşkil edib. Sığorta ödənişlərində artım tendensiyası müşahidə olunmaqdadır. Belə ki, eyni müddət ərzində ötən ilin dövrünə, müvafiq dövrünə nəzərən sığorta ödənişlərində artım müşahidə olmuşdur. Bu artım 29% təşkil etmişdir və sığorta ödənişləri 340 milyon manat olmuşdur. Artım qeyri-həyat sığorta sinifləri üzrə 48%, həyat sığorta sinifləri üzrə isə 18% olmuşdur. Sığorta bazarının 10%-ə yaxın böyüməsinin əsasında Mərkəzi Bankın bu istiqamətdə gördüyü silsilə tədbirlər dayanır. Bura əhalinin və biznesin sığorta üzrə maarifləndirilməsi, sığorta xidmətlərində rəqəmsallaşmağa üstünlüyün verilməsi məsələləri daxildir. Növbəti addım isə bu istiqamətdə yeni layihələrin hazırlanmasıdır. Sığorta həyatçılığının gəncləndirilməsi məqsədi ilə Mərkəz Bankda bir neçə layihələr həyata keçirməkdədir. Əlbəttə ki, təbliğat təşviqat işlərinin aparılması bu sahədə çox önəmlidir. Həmçinin sığorta xidmətlərinin əlçatanlığının təmin edilməsi məqsədi ilə bu xidmətlərin rəqəmsallaşdırılması istiqamətində işlər aparılır. Həmçinin istehlakçı hüquqlarının qorunması məqsədi ilə və digər sahələri qabaqcıl beynəlxalq təcrübəyə əsasən təkmilləşdirmək işləri həyata keçirilir. Yaxın günlərdə isə Mərkəzi Bankın sığorta bazarında həyata keçirəcəyi yeni layihələr haqda ictimaiyyətə geniş məlumat veriləcək. Çinarə Qanbayeva, Zaur Bayramov, İqtisadiyyat Xəbərləri.